Ağdam şəhərinə giriş. Gələcəkdə bu da Xıdırlıya gedəcək. Günü-gündən tikilir, bərpa olunur, böyüyür. Möhtəşəm və gözəl Ağdam şəhəri. Gəlib Ağdam şəhərində artıq işləyən işıqforda dayanmağın özü bir möcüzədir. Bu möcüzəni bizi yaşadan Azərbaycan Silahlı Qüvvələrinə, Azərbaycan xalqının şəhid oğlanlarına Allah rəhmət eləsin. Azərbaycanın qazi oğullarına Allah can sağlığı versin. İşıqforda indi qırmızı işıq yanacaq. Mən də sola şəhərin mərkəzinə doğru gedəcəm. Bu da Ağdam Muğam mərkəzidir. 25-ci ilin Muğam Festivalı final konserti burada keçirilmişdi. Ağdam City Hotel. Satışda olan evlerde Ağdam Rices. Burada bu evler satış için tikilmişti ve hamısı da satılıp demək olar ki. Məcburi köçkünlər üçün tikilən şəhərci Ağdam İmarət Kompleksinin yanıdır. Bura İmarət Kompleksi Qarabağ xanlığının, Qarabağ xan ailəsinin məzarlığı yerləşir burada. Bu da ki mecburi köşkünlərə verilmiş evlər. Mənə elə gəlir ki, yox, daha doğrusu çox möhtəşəm bir şəhər kompleksidir. Çox gözəl, həqiqətən. Burada yaşamağın özü bir xoşbəxtçilikdir. Bunlar da ki yaxın aylarda, yaxın günlərdə hazır olacaq. Ağdam şəhər sakinləri olan məcburi köçkünlərə təqdim olunacaq. Həqiqətən gözəl bir şəhər salınıb burada. Allah dövlətimizi var eləsin. Allah Taala Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olmuş bütün igid oğullarımıza Allah rəhmət eləsin. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından, qanından keçmiş, əlil olmuş, qazi olmuş bütün oğullarımıza Allah can sağlığı versin və Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmiş Ali Başkomandandan tutmuş Sirabi əskərə qədər əməyə keçən bütün silahlı qüvvələrimizə Allah can sağlığı versin, uzun ömür versin. Həqiqətən yaşasın Azərbaycan dövləti, eşq olsun Azərbaycan ordusuna. Bura 1-ci Ağdam Rices, Ağdam Rices deyirlər, 1-ci korpuslu. Bu satış üçün olan evlərdir. Təxmini 2, 4, 6, 7 evdir deyəsən bina. 2, 3, 4, 5, 6 mərtəbəli. Bunlar satılıb. Yəni pulu olan gəlib ala bilər. Bu Ağdam şəhər daxili yolların bir üstünlüyü odur ki, hər iki istiqamət üzrə 5 zolaqlı yol olacaq. Yəni ümumilikdə 10 zolaqlı. Və ən yaxşı cəhətdə odur ki,
kim fikirləşib, bunu kim təqdim edib, Allah canını sağ eləsin. Bir dənə olsun kanalizasiya lukları, kommunikasiya lukları yolda yerləşmir. Qarşıdakı Ağdam şəhər dəmir yol və avtovağzal kompleksi. Ağdam dəmir yol vağzalı və avtobus vağzalı. Ağdam stasyon. Maraqlı burasındadır ki, ayda ildə bir dəfə xarici bir vətəndaş gəlib gedəcək, getməyəcək bu qatarla və ya avtobusla. Məsəl üçün, bunu İngilis dilində yazıblar. Ağdam vağzal kompleksi yaza bilərdilər. Məsəl üçün, Füzuli hava limanına qarşısına girişdə çıxışda Azərbaycan dilində yoxdur. Airport Füzuli. Zəngilan hava yolları aeroportunda yenə də yazırlar Zəngilan Aeroport. Welcome Zəngəzur, nə bilim, Welcome Qarabağ. Qardaşlar, bunu Azərbaycan dilində yazın da. Ümumilikdə Qarabağda bəlkə də bir 200-250 minə yaxın əhali yaşayacaq. 250 min əhaliyə nisbətən bir 5-6 dənə ingilisdən, ərəbdən gəlib gedəcək, getməyəcək. Bundan ötürü böyük hərflə yazın Ağdam vağzal kompleksi, altda da kiçik ingilis hərfləri ilə də yazın stasyon. Mən aralıdan görəndə əvvəl elə bilməz stadion deyəcəkdim ki, bu Ağdam stadionu nə tez tehdilər. Bu yolda vağzalın qarşısından gedən Ağdam şəhəri dairəvi yol olacaq. Moskvanın İmkat deyirlər, dairəvi yol, onun kimi. Füzuli şəhəri və Xocavənd şəhəri istiqamətində gedən yoldur.